Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qarabağda qeyri qanuni erməni silahlı dəstələrinin 4 üzvü öldürülüb. Oxu24.com xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Məlumatda bildirilir ki, Azərbaycan ordusu qeyri qanuni erməni silahlı dəstələrinin Ağdərə və Xocavənd istiqamətində mövqelərinə zərbələr indirib. Nəticədə 4 terrorçu məhv edilib. Məlumatda bildirilir ki, atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Bəkirov Əli Şükürovlu yaralanıb. Yaralı hərbi qulluqçumuz dərhal hərbi tibb müəssisəsinə təxliyə edilib. Həyatı üçün təhlükə yoxdur. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülür.